Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Gülay Zeynalı sosial mediada paylaşım edib. Bir az haber verir ki, müğənni Instagram hesabında yeni fotosunu paylaşıb. Fotoda Gülay gözəlliyilə diqqət çekib. Onun paylaşımına çoxsaylı bəyəni gəlib. Sözü gedən fotonu təqdim edirik. Allah xoşbəxt eləsin. Amin.